Ayı 92 markalı benzinin ölkəmizə idxalı ilə bağlı Nazirlər Kabineti tərəfindən bir sıra güzəştlər tətbiq olunmuşdu. Lakin bu güzəştlərin müddəti iyun ayının ilk günü başa çatdı. Ekspertlər bildirib ki, güzəştlər ləğv edilsə də bu ayı 92 markalı benzinin qiymətinə təsir etməyəcək. Qeyd edək ki, Sokarın Heydər Əliyev adına neft emalı zavodunda profilaktika işləri aparıldığından Azərbaycan Dövlət Neft Şirkəti bu yanacağı xaricdən almağa başlayıb. İyun ayının birindən ölkəmizə idxal edilən ayı 92 markalı benzinin gömrük rüsumundan azad olunma müddəti bitib. Azərbaycanda istifadə edilən ayı 92 markalı benzin Sokarın Heydər Əliyev adına neft emalı zavodunda istehsal edilir. Lakin aprelin 4-dən müəssisədə planlı profilaktika işləri ilə bağlı istehsalat sahələrinin bir qismi dayandırıldığından daxili bazarda ayı 92 markalı benzinin qıtlığına yol verməmək üçün Azərbaycan Dövlət Neft Şirkəti fevral ayından həmin yanacağı xarici ciddəki tərəfdaşlarından satın almağa başlayıb. İqtisadçı ekspert Eyyub Kərimli bildirib ki, ayı 92 markalı benzinin idxalı ilə bağlı edilən güzəştlərin ləğv olunması onun qiymətinə təsir etməyəcək. Ekspert əlavə edib ki, Azərbaycanda ayı 92 markalı benzinin istehsalında hər il 10-12% artım baş verir. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarı ilə bu il fevralın 1-dən iyunun 1-ədək qeyd olunan benzin növü üzrə hər 1000 litr üçün gömrük rüsumu 15%-dən 0%-ə endirilmişdi. Digər bir qərarla isə iyun ayının 1-ədək ayı 92 markalı benzinin idxalı zamanı aksiz vergi dərəcəsi 1 ton üçün 200 manatdan 1 manata qədər azaldılmışdı.